2-ci ayə. Allahus-samed. Allah Səməddir. Səməd nə deməkdir? Bu kəlmənin leksik, yəni leksikoloji, lüğətdə olan mənası, bir də var ki, onun terminoloji, yəni əhatə dairəsi, demək o gedişdir, onu bilmək. Nələrdə Səməddir Allah? Deməli lüğətdə, lüğətdə Səməd Biz də rəssaqqal. Seçiklər o dildə. Yəni bir nəfər bir ağadır, böyük bir, bir, bir şəxs ki, e, hamı ona elir müraciət, məmşi görməliyi də. Ru'a saqqal deyilir də. Bəs deyək ki, səməd toğlu olan bir şey. Boş olan yox. Səməl, yəni dolu olan bir şey. Bu ikinci məna. Başqa lüğətdə qeyd olunub ki, Səməd sözünün 2 əsli var, 2 yəni kökü var. Biri qəsd mənasındadır. Qəsd intihar yox ha, niyyət yəni. İnsan bir şey qəsd edir, niyyət edir. Və bir mənası da istehkam, yəni möhkəmlətdirmək, möhkəmlənmək mənasında. Və Allah diric Allah Səməddir, yəni bəndələri bəndələrinin qəsdli niyyəti budur ki, onun dərəcəyə keçsinlər, onun dərəcəhində olsunlar, onun yaxşı bəndəsi kimi möhkəmlənsinlər bu mənada. Onun bəndələri onun dərəcəyə niyyəti var. Qəsd ediblər ki, yaxşı bəndə olsunlar, etiqadlarına möhkəm olsunlar, ona niyyət ediblər. Sonra başqa mənalar. Böyük bir şəxsə ki, çox əzəmətli bir insandır ki, cəmalətinə, ehtiyazları varsa, onun yanına gedirlər və o şəxsə bularını bir də işlərini həll edir. Başqa məna, səməd barəsində daimi olan, baqidi. O yox olan deyil, həmişə olandır. İmam Hüseyn (əleyhissalam) Səməd sözü mənasında 5 məna qeyd edib. Səməd, yəni böyük ağa mənasında. Səməd, yəni zatı daim və əzəli olan. Səməd, yəni bir vücuddur ki, bir varlıqdır ki, onun boşluğu yoxdur. Səməd o şəxsdir ki, yemir, içmir. Səməd o şəxsi ki, yatmış. Başqa ifadə qeyd edək, Səməd o şəxsi ki, qaim bin nəfsdir. Qaim bin nəfs yəni özünə bağlıdır. Müstəqildir. Heçmə, heç bir cəhətdə möhtac deyil. Səməd o şəxsi ki, onda hər hansı bir dəyişənlik baş vermir azalma olmur, çoxalma olmur. O adəllər Səməd. İmam Səccad əleyhissalam buruçı Səməd, yəni şərəçi olmayan. Səməd, yəni hər hansı bir şeyi qormaq onun üçün çətin deyil. Səməd, yəni heç bir şey ondan gizlin deyil. Bəs gildirib ki, Səməd o şəxsdir ki, Hər hansı bir şeyə iradə eləsə, istəsə, və ona ol desə, o şey bəlhal olacaq. Başqa hədis var. Bəsrə əhli hədis e, belə deyir. Bəsrə əhli məşhur yazdı İmam Hüseynə, dedilər İmam Səməd nə deməy idi? İmam buru ki, heç vaxt bir mədə şeyi demin, əgər Allah barəsində kim Desə bilmədiyini Allah barəsində ona görə cəhənnəmdir. Allah özün Səməd hesab edir. Deyə, Allah o Səməd, Allah Səmətdir. Yəni sədiciləm so gələd biləm yulad və lam yekulləhu kufuvan ahad Səməd o şəxsdir ki, hər hansı bir şeydən doğulmur. Hər hansı bir şeydən əmələ gəlməyib. Onun vücudunda da hər hansı bir şüur şey olmayıb. Yəni doğmub, doğulmayıb bu məna. Hər hansı bir şeyin içində olmur, hər hansı bir şeydən əmələ gəlməyib, hər hansı bir şeydən doğulmayıb, nəyisə bətində deyil və nəyisə onun da bətində deyil və nədən sədə yaranmayıb mənasında. Hər bir şey yadıb öz qüdrəti ilə hər şey xaliq qadirdir. Hər bir şey fənaddir. Qalan budur. Fan olanları təzədən xalq etsən mümkündür. O səbətdirlər. Başqa hədis. Məhəmməd ibn Hənəfiyə, Məmlenin Hənəfiyyat olan xanımından olan oğlu adı Məhəmməd, Namuseyin ata bir ana arı qardaşı taxta var da getməsan Kəbəlayə məhəmmədə hənəfiyə həm oğlum məhəmməd hənəfiyə hərəsə varçı məməd ibn hənəfiyə İmam Əli'dən saxsuru atasındançı yatacan Səməd nə deməyidi İmam başlayır bizə nə başlayır çox gözəl bir tərifdir həqiqətən də insana belə zehnin matematikələ qoyan. Çünki Allah yəni valeh edən, heyran edən görə 50 əncubun tərifidir. Səməd nə addır? Nə cismdir? Nə onun kimiisi yoxdur, onun bənzəri yoxdur, surəti yoxdur, həddi hudu yoxdur. Məhəlli məkanı yoxdur, necəliyi yoxdur. Ora, bura, orada, burada İfadəsi onda yoxdur, dolu deyil, boş deyil. Ayaq xəsat deyil, oturan halda deyil. Sakin deyil, hərəkətdə deyil. Qaranlıq deyil, nurlu nurani deyil. Ruh deyil, nəfs deyil, hər halda eyni halda heç məhəl, heç məkan ondan boş deyil. Yenə yəni, həvijətdir. Heç bir məkan onuca sıxışdıra bilməz. Rəngi yoxdur. İnsan kimi qəlbi yoxdur. İnsanın qəlbi onu almaqda acizdir. Heç bir i yoxdur. Buların hamısı onun pak zatındandır. Bu hədis bizə açıq-açıq, gözəl göstərək ki, Səməd anlaşı məfhumu çox geniş bir anlayışdır ki, hər bir məxluqun hər bir sifətləri, hər hansı bir sifətləri onda yoxdur. Xüsusi simlər, məhdudluq, cismiyyət, rəng, məkan, hələcə, sağlam olmaq e, filan, nəcis sifətlər var bizdə əzizlər. Onda onlar yoxdur. Bu sifətlərdən, bu xüsusiyyətlərdən Allah ucadır. Niyə yoxdur əvvələn dedik? Çünki pullar onda olsa onun onlara ehtiyaclığını biləcək. Burdadır, deməli orada deyil. O şeydə də vağablar. Allah hər đêm gecə gəlir aləminə, nə də dua qəbul edir. Və bura gəlməyə ehtiyac var ki. Hər gecə hansı ölkəni gecəsən görər. Axı hər ölkənin gecəsi fərqlidir. Sizə gününüz onda başqa ölkədə gecədir. Yəni gecə ora gedir, o bura çıxır, axşam bu ölkəyə gəlir. Yoxsa onun bir dəfə eyni şey bütün ölkəyə aiddir. İstəsə məclulaşırlar. Allah bura gəlir, amma ora getmir. Ora getmirsə, yaxşı, orada baş ora kimdi. Allah kimdir? Allah göydədirsə, bəsyin əlahi kimdir? Buradadırsa, bəs ora Allah kimdir? Danışandaqlıq biz əsil təvhidçi.